Aşık Mehmedəli Eminoğlu. Bizim Qaradağda, yani o nə oxuyub özünün ayrı, özünə bir yol cığır ayrıbdır. Ona görə ki, nə onun havalan oxuyan olmaz. Məsələn, bugün məzərət istəyirəm, o Aşık Məhəmməd Nəbati bizim mənim özümünlə demək olar ki, elə bir şair sənətə çıxar. O kişinin atası Allah rəhmət eləsin, böyük balaban ustalarından olubdur. Həmən o Eminoğlu ki, deyirəm, onun sənət yoldaşı olubdur. Ona qulaq asanda onda bir ayrı aləmdə görür, əlbəttə siz yaxşı bilərsiniz. Mən də yenə elə onlara rəhmət olsun, sizə can sağlığı, Qaradağ xalqının ürəyində bir anal ailəsi kimi Bəhrəm əminin balabanı və yazıq Eminoğlu Məhəmməd Əli deyə də yazıq Eminoğlu. Onun xas havaları var, yer salıb xalqın ürəyində, sağ olasınız. Əhməd qardaşıma da can sağlığı arzu edirəm, kəmisə eşq olsun. Da gözü, bizim gözəl gözümüzün işığıdır. Yəni demək olar ki, Qaradağda elə biz 18 mahal Qaradağdakı onların mərkəziyyəti əhəl deyirik. Əhəl deyilə vardır sənətkarlarımız, o şorba bazar olmasın öz dilimiz. Vəli Əhməd siz olmaz, Əhməd gərək olun, sağ olun. Sağ olasınız, sağ olun, çox. Sağ ol, gələndər qardaş. Thank you.
gelen gel ha geldi. Şefsazlar şefsazdı. Ama harda yazır adamlar. Bu yazıklar sağlığına. Hunger!